Salam, hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. Yeni təmirdən çıxmış bir mənzil çəkib sizə təqdim edirəm. 16 mərtəbəli tam yaşayışlı binada yerləşir. Qazlı, Kupçalı. Bina Kupçalıdır, mənzilin də Kupçası var. Ümumi sahə 60 kvadratdan ibarətdir. Kvadratı 1000 manata təklif olunur. Bir otaqdan 2 otağı düzəlmə mənzildir. İlk öncə keçək girişdən sağda yerləşir mənzilimizin qonaq otağı. Yer parket döşənilib, təmir gözəl zövqlə təmir olunub, keyfiyyətli təmir olunub. 16 mərtəbəli tam yaşayışlı binanın 16-cı mərtəbəsində yerləşir dəyərli izləyicilər. Buradan keçirik mətbəxinə. Mənzilimizin mətbəxi burada yerləşir. Sağ və sol tərəflərdə mətbəx mebeli yığmaq üçün yer ayrılıb. Binanın qarşısı bu cür açıqlıqdır. Mənzilin qonaq otağıdır, qarşısında da mətbəxidir. Və keçək buradan yataq otağı ilə tanış olaq. 16 mərtəbəli tam yaşayışlı binanın 16-cı mərtəbəsindədir. Mansard deyil, qanuni mərtəbədir. 60 kvadratdan ibarətdir, 1 kvadrat 1000 manata təklif olunur. Bütün məlumatları videoda haqqında qeyd edirəm. Xahiş edirəm, diqqətlə izləyəsiniz. Dəyərli izləyicilər, bu mənzilimizin yataq otağıdır. Yataq otağı ölçüsü genişdir, yaxşıdır. Yataq mebelləri rahatlıqla yerləşəcək. Buradan eyvana çıxışıdır. Eyvanda kombinin yeri yığılıb. Qazın sayğacıdır. Eyvan da təmir olunub, trapı qoyulub. Və keçək sizə sanuzeli təqdim edim. Burada yerləşir mənzilimizin sanuzeli. Birlikdədir. Duş kabinanın yeri ayrılıb. Bəzi tamamlanma təmizlik işləri qalıb görməyə. Asma tavanlı havalandırması var. Bütün sistem çəkilib, sadəcə olaraq bir dənə aksesuarları alıb qoyub dərhal köçüb yaşaya bilərsiniz dəyərli izləyicilər. Su, qaz, işıq daimidir. 2 ədəd sürətli lifti var. Binanın yeraltı dayanacağı var. Daha geniş məlumat əldə etmək istəsəniz kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Və sizin də satışda mülkünüz varsa bizə müraciət edin, tez bir zamanda satışına köməklik edək. Bugünlük bu qədər, sağ olun.